Kamera arxasında bizim Xəyal müəllimdir. Xəyal Xeyriyyə Cəmiyyətinin sədri. Daima şəhid ailələrimizin, fiziki qüsurlu övladlarımızın yanında olan, xeyriyyə işləri ilə məşğul olan oğullarımızdan biridir. Xəyal müəllimə də təşəkkür edirəm. Və Dəniz xanımdan xahiş edirəm ki, üzünü belə görmədiyimiz İsmail balamız üçün qələmə aldığım bu şeiri Dəniz xanım səsləndirsin. Sevə-sevə Razi xanım qələminizə qüvvət. Mən də hər birinizə səbir diləyirəm. Bütün şəhid azə. Bizim hər birimizin borcudur sizlərin yanında olmaq. Sizlər bizə İsmailların, Eminlərin əmanətçisiniz. Hər zaman başınız uca olsun. Qürurlu olun. Çünki İsmail tək sizin deyil, bütün Azərbaycan xalqını uca elədi. Mən elə istəyirəm ki, Razi xanımın şeirini səsləndirəm. İlk sözü ana sevgisi onadır. Sevərdi vətənini, o ad anadır. Ananın tək ümidi onadır. Onun arxa dayağı anadır. Oxudu köşkünlərlə bir məktəbdə. Oldu onlar çəkdiyi dərdə. Oxudu Naxçıvanda hərbi liseydə. İlk gündən o döyüşdü ön cəbhədə. Şəhid oldu Xocavənddə döyüşəndə. Nəşi tarxıncı gündə. Üç rəngli bayraq kəfən oldu əynində. Miskili döndü ananın qəlbində. Cənnət oldu məkanı İsmailın. Oldu sakini fəxri xiyabanın. Dağlandı ürəyi Kamil qızının. Göz yaşı ilə yazıldı dastanın. Göz yaşı ilə yazıldı dastanın. Məkanı cənnət olsun. Məkanı cənnət olsun. Ruhu şad. Allah rəhmət eləsin. Çox sağ olun. Sizə təşəkkür edirəm. Zaman yazar olsun. Və mən buradan səslənirəm izləyicilərimizə. Hörmətli Uğur Yolu TV az saytının izləyiciləri. Çalışın şəhidlərimizi unudulmağa qoymayın. Çalışın daima şəhid ailələrimizin yanında olun. Çalışın yolunuzu bax bu fəxri xiyabanlardan salın. Çalışan şəhidlərimizi hər zaman ziyarət edin. Biz sizlərlə qürur duyuruq. Bizim əziz qardaşlarımız, əziz balalarımız, əziz oğullar. Məkanınız, məqamınız cənnət olsun. Ucadan uca olsun. Sükayət xan, buyurun. Emin İsmailovun xalası Sükayət. Allah bu şəhidlərimizin hamısına qəni-qəni rəhmət eləsin. Valideynlərinə səbir versin. Məqamları uca olsun. Yəni mənim öz bacımı, yəni Emini mən xala kimi sanmıram ki, yəni mən onun xalasıyam. Xala ana yarısıdır. Yəni Eminimlə bərabər bu şəhidlərin hamısını xalasıyam. Hamısının anasıyam. Ölən günə qədər də həmişə gəlib bunları yad eləyəcəm. Hamıdan da xahiş eləyirəm bu şəhidləri unutmasınlar. Bunların məqamlarına qurban olum. Yatdıqları torpaqlar nur içində olsunlar. Ruhları şad olsun. Çox sağ olun. Siz də sağ olun. Minnətdaram sizə də, Raziyə xanım, Xəyal bəyə də, Dəniz xanıma da. Yəni siz həmişə bizi burada yad eləyirsiniz. Şəhidlərimizi. Allah sizdən razı olsun. Allah sizə can sağlığı versin. Təşəkkür eləyirəm sizə. Biz fəxr eləyirik. Fəxr eləyirik Azərbaycanlı oğlan olmağımıza. Biz fəxr eləyirik Azərbaycanın qəhrəman oğulları ilə. Qarabağ Azərbaycandır. Qarabağ bizimdir. Bizimdir.